Nətəsən ay məhəm? Salam. Günorta çörəyin yemsən? Yox. Dur gedək bizdəyə. Yox, istəmirəm, sağ ol. Paprizun var. Ay məhəm, mən sigaret çəkirəm. Yaxşı, sağ ol məhəm, sağ ol. Sağ ol. Bunu ye, tava kebab da indi hazır olacaq. Xəbərim var. Vaqif gəlib. Vaqif əmi? Bayaq məhəllədə arvadlar danışırdı. Nə vaxt gəlib? Bir iki saat olar. Gələndən də evlərim dedi. Onda gedim ondan görüşüm. Çörəyini yiyib sonra gedərsən. Yox ana, indi gedim. Salam Vaqif əmi. Mənəm, Cavid. Cavid. Nə yaman böyümüsən, maşallah. Necəsən? Yaxşıyam. Sağ olun, Vaqif əmi. Nə edir? Amca mi necə? Atam rəhmətə gedib. Darıxmışdım hamınız evimiz məhləmiz üçün. Sizin üçün.
oxuyursan? Hə, Vaqif əmi. Oxuyuram. Amma özüm üçün, belə-belə. Biz xanəndə olmaq istəmirdim. Xeyr, Vaqif əmi. Niyə? Universitetə hazırlaşıram. İqtisadçı olmaq istəyirəm. Yaxşı. Mən gedim. Anam dedi ki, gəlmişsiniz. Mən də gəldim sizinlə görüşməyə. Can. Hə, baxın. Bir şey oxu da. Küçələrə su səpmişəm, küçələrə su səpmişəm, yar gələndə toz olmasın, yar gələndə toz olmasın, elə gəlsin, elə gəlsin. Elə gəlsin, elə gəlsin, aralıqda söz olmasın, aralıqda söz olmasın, söz olmasın. Sima bara ot salmışam, simavara ot salmışam, istəkana qənd salmışam, istəkana qənd salmışam, yarım gedib tək qalmışam, yarım gedib tək qalmışam. Nə əzizdi yarın canı, nə şirindi yarın canı, yarın canı. Çox sağ ol, canım. Sağ ol. Hara gedirsin? Bibin girə. Birazdan gələrəm. Nə oldu? Gördün Vaqifi? Gördüm. Necədir? Yaxşıdır. Tanıdı səni. Yaxşı, yeməyini yığışdırmamışam. Yarım çıx qoymuşsan, get ye. Çay da hazırdır. Bir saada gəlirəm. Yaxşı. Vaqif əmi gəldi. Düz 8 il sonra. Məhəlləmiz bu müddətdə çox dəyişib. Təzə qonşular gəlib. Bəziləri heç Vaqif əmini tanımırlar. Amma Vaqif əmi ilə bağlı hər şey mənim yadımdadır. Mən bütün bu illər boyu Vaqif əmi, onun başına gələn hadisələr barədə həmişə fikirləşmişəm.
Axı o hadisələrin çoxunu öz gözlərindən görmüşəm. Uşaq vaxtı gündəlik yazırdım. Özü də hamıdan gizlidir. Bax, olan hadisələrin çoxunu bu gündəlikdə yazmışam. İstəyirsiniz, sizə də danışam. Bu həm maraqlı, həm də qəmli bir hekayətdir. Damlarım vahşi, acılım dışta qar ola. Damlarım vahşi, acılım dışta qar ola. Şahin! Ha? Hara gedirsən? Aşağı mələyə. Qaydı və, ya burda ya gedir və gəl. Gedim qarım dolu. Bax, bu mənəm. 8 il əvvəl mənim 9 yaşım vardı. Yay tətili təzə başlamışdı deyə keyfim kök idi. Hər gün aşağı məhəlləyə gedib dostlarımla futbol oynayırdım. Arada qaçıb çayda balıq da tuturduq. Vaqifəmi gələn gün isə ən sevdiyim günlərdən biri idi. Mən onu çox istəyirdim. Yəmədim gəl evə. Necə böyümüşsün? Salam, salam. Nə ay Vagif, həmişə evində. Vagif gəldi. Necəsən, nə var? Vagif gəldi, əşəvidəm. Şükür Allah. Vagif gəldi. Necəsən, ay məhə? Sağ ol, Vagif. Mənə üçün avtomat gətirdin? Yox, ay məhə, gətirməmişəm. İlqar sənə məktub yazmamışdı, məhə üçün avtomat gətir. Yazmışdı, ye. Yadımdan çıxıb. Bir də sən avtomatı neynisən, emək? Bir nəfər var, onu öldürəcəm. Mən toyumda sən balaban çalacaqsən, hə? İnşallah, inşallah. Əlbəttə ki, təşkisən toy elə. Yaxşı. Siz necəsiniz? Sağ ol, yaxşı, çox yaxşı sağ ol. Yaxşı, Ramizəm necədir? Sağ ol, hamı yaxşı. Şükür Allah, şükür Allah ki, gəlib çıxdın. Sağ ol, sağ ol. Darıxmışdım hamı üçün. Sağ ol, bala. Get, anan gözlə. Yaxşı, gedim mən. Sağ ol, küçədə Məhəy hamımızın sevimlisidir. Məhəy axır vaxtlar yaman dəyişilib. Tez-tez fikrə gedir, elə bil nəyinsə dərdini çəkir. Bəlkə də Vaqif əmini hamımızdan çox Məhəy gözləyirdi. Bizə deyirdi ki, Vaqif əskərlikdən gələndə mənə avtomat gətirəcək. Biz də güləndə hirslənirdi. Vaqif əmi əlbəttə avtomat gətirməmişdi. Bu da Məhəyə pis təsir elədi. Məhəydən soruşanda ki, avtomatı nə edirsən? Deyirdi, işim var. Amma demirdi nə işdi. Ana. Vaqif. Can ana. Qurban olaram sənə. Ana, darıxmış. Elə darıxmışdım səndən ötürü ay bala. Mən də darıxmışdım ana. Nə yaxşı gəldi. Atan səhərə qədər yatmayıb. İndicə yuxulayıb. Hə. Gəl. Nə oldu ya birdən-birə atama? Gəl içəri danışaq. Nə oldu yatıma birdən-birə? Valla, nə bilim. Bir, hə, iki həftə olar. İki həftə bundan əvvəl yuxudan durdu, dedi ki,
Ay Səlmə, gecə səhərə qədər yuxuda atam anamı görmüşəm. Uşaqlığım belə bir lent kimi keçib gözümün qabağından. Sonra yazıq uşaq kimi ağladı. Deyib ki, ürəyim sıxılır. Gedim bir rayon mərkəzinə. Bəlkə eynim açıldı. Getdi. Heç bir saat keçməmişdi. İlqar gəldi ki, bəs Səlmə xala Mahmud dayı özünü pis hiss eləyib. Aparıblar rayon mərkəzinə, xəstəxanaya. Mən də qoydum başına getdik. Gedib gördüm ki, iynə vurublar, yatıb. Kim dedi ki, infarkt. Bir həftə qaldı orada, mən də qaldım yanında. İlqarda Allah kömək olsun, hər axşam gəlirdi. Elə bir gecə də o qalıb yanında. Sənə də elə Fazil doktor telegram vurdu. Dedi ki, onsuz da bıraxılış əmri verilib. Elə sən gəlməmişdən əvvəl buradaydı. Vaxtı iynəsini vurdu. Dedi ki, qoy, yatıb dincəlsin. Nə deyir indi həkim? Nə deyir? Deyir. İnfarkt. Özü də geniş sahəli. Həkim deyir ki, yaxşı olacaq. Gəldim, ata. Yaxşı, gəldim. И другими негативными явлениями. Разговор касался мероприятий партии по повышению благосостояния советских людей. Михаил Сергеевич Горбачев, объединение Yine kimi öldürürsən həyatı falan? Nə olur? Nə zamanın başı xarabırsın? Əşim, mən buna sual verirəm ki, deyinəm, bu aylardan hansı yaxşı ay var? Mənə deyin, Novruz bayramı. Yaxşı bayram, bu Novruz bayramı. Əşim, onu demirəm, ər qısa ay hansıdır? Hə, qısa? Qısa ay. Fevraldır. Məsələndir. Deyimi, arvadı sifətini az görürsən də, qutardı getdi də. Bələ bax, az hırıldakı, gelişində məşğul. Yeri da, yeri da, yeri da. Nə tez gəldin? Sağ ol, keyfdəsiz. Mən sizin kimi deyə bilərəm, avaralanım. Nəsin ona? Ha, süb tezdən saat 5-dən çıxmışam evdə. Saat 8-də oldum kolxozda. Ay, sağ ol. Bu vaxta kimi kirə istəmişim. Özü o, onunla maşındır verim, o rezerv maşındır. Sən əcdaha sonra? Ona bax, nə gündə ya? Hə, heç də olmaz. Mən qorxmaz. Duş işləyir. İşləyir. Duşda işləyir. Sağ... Nədir? Sənin qadan aram, ay qar. Sən belələ. Gedirsən, yaxşı duş qəbul edirsən. Qəşşəndə sabun var. 70-lərdən qoymuşam, aaa, qəşşəndə sənə. Paltarı dəyişirsən. Bircə tas.
Bir tas nə olar? Deyirəm, sənə işin gücün yoxdur. Nöşün? Ay, yəkə kişisən. Bəkar adam. Ya da otur evdə dincəl də. Ha, olmaz. Olmaz, hayır, hayır. Bayağı da mən onunla söhbət edirəm, hə? Əşim, bu arvanın sifəti nə qədər görməyirlər? Hə? 20 ildir söhbət edirəm onunla. Əşi, söhbət də qutarıb da. Valla söhbət qutarıb. Amma qılas, buyur alın bizə. Valla vaxtım yoxdur. Sən tanı. Sən tanı ayda. Valla vaxtım yoxdur, tələsirmişim bu. Gələndə. Olmaz, yaxşı. Yeri daha, yeri daha, yeri daha. Alam əmiş! Ben səndən dur ya. Ala, gəl bura söhbət edəm. Digər Azərbaycan alimləri Neftin tədqiqini genişləndirdi. Bakının qara qızını... Bax, bu İlqar əmidir. Məhəlləmizdə hamı onu çox istəyir. İlqar əmi hər gün işdən gələndə, əgər biz məhəllədə olsaq, mütləq bizə saqqız ya da konfet gətirirdi. Bir dəfə də top almışdı. Öz də demişdi ki, bu top heç kimin deyil, amma hamınındır. Salam edirsəmə. Salam İlqar, nə tərsən? Sağ ol, siz necəsiz edirsəmə? Keyfin yaxşı olsun. Amma çox narahatım. Azərdən ötürü çox narahatım. Ay İdrisəmə, niyə narahat olursan? Azər də inşallah gəlib çıxarsaq salam olur. İnşallah, inşallah. Həm də ki, əmr çıxan kimi olsaq bıraxmırlar ki. Bu, Mahmud əmin oğlu Vaqif var, hə? Mahmud əminin infarkt vur baxır. Xəbərin yoxdur. Yox. Allah şəfa versin. Sağ ol. Gəlib gedib baş çəkəm ona. Hə. Atasının vəziyyətinə görə hərbi komissarlıqdan onların hərbi hissəsini teleqram vurublar ki, tez buraxsınlar. O da buraxılır. Yoxsa o da elə bir 2-3 ay qalacaq. Bir də elə mən özüm əmir çıxandan 3 ay sonra gəlib çıxmışım. Sən narahat olma, inşallah. Azər gəlib çıxacaq. Həm də ki, bilmiyorum, eşitdin, eşitmədin. Aprelin 15-i qərar verdilər axı. May ayından bütün Sovet qoşunları Əfqanistana hissəsi çıxır. Bilmiyorum. Ona görə özünüz var. Mən bütün bunları başa düşürəm, amma... ürəkdir də, ürəkdir. Həm də iki aydan çoxdur ki, Azərdən nə bir məktub var, nə də ki, yıldırmış teleqramlara cavab. Burada Əfqanistanda da bir sadə, orada... Elində özümdə hərbi komissarlıqdan gəlirəm. Yenə teleqram vurdular hərbi hissəyə. Görək bu dəfə cavab olacaq yoxsa yox. Mən heç yerimdən bir təhər dözürəm, amma anası dözmür, anası. Az qalıb, yazıq arvadın ürəyi partlasın. İdris əmi Azərin atasıdır. Onun oğlu Azər, Vaqif əmi ilə bir vaxta getmişdi əsgərliyə. Amma sonra eşitdik ki, onu Əfqanistana göndəriblər. Məhəllədə bütün qonşular dua eləyirdi ki, Azər sağ-salamat gəlsin əskərlikdən. Deyirdilər ki, Azər olan yerdə müharibədir. Narahat olma, ayıdır sənə. Özünüzü belə üzmə. İnşallah, bir dövrün Azər sağ-salamat gəlib çıxdı. Həm Allah. Də ki, özün deyirsən, Əfqanistan. Orada bir dəqiqə baş qarışıq. Nə bilim, teleqram çatır, çatmır, məktub.
Narahat olun. İnşallah. Hazır gelmişsiniz. Allah ağzından işsin baba. Yaxşı, ben gidiyorum. Sağ olun, sağ olun. Hadi kalan vurun. Yok, lazım değil. Sağ ol Meriç. Geldi. Çıkır sana. Al. Elpaşa kardeş, konak oldu. Koy kalsın, koy kalsın. Eşçi, valla çoktu, konak oldu. Eşçine verirler, koy cibine de. Sağ ol. Sağ ol. Gidek görün, ne kadar uşağız. Mehi. Nedir be? Zebradır. Ha eşeğe özünden niye ad koyuyorsun? Eşeğe. Ha, hey, salam. Salam. Cavit ne dersin? Bak Cavit. Esas odur ki, biləsən nə çəkirsən, niyə çəkirsən. Məqsəd olmalıdır da. Başa düşdün? Eşeği çəkib bir zebradır. Başa düşdün də? Onda git, qalanını da özüm çək. Tut. Bir də mənə bax, sən rəssam olmaq istəyirsən ya müğənni? İkisindən də. Ha. Hə. Nə düşmüsən uşağın üstünə? Özüncə dahi rəssam olubsan, indi də qalıb Cavid. Sənə belə şeylər çatmaz. Mən rəssam ol. Ha, ona görə axı burnundan vurub qaytardılar geri Bakıdan. Hə, nə olar ey? İnşallah gələnə girərəm. Bir də ki, rəssam olmaq üçün əsas təhsil deyil, gərək adamın ürəyi olsun. Ha, o da səndə iki dənə. Məndə də ürəyim var, məndə də ürəyi var. Baha. Mən sənin ürəyi bildik. Salam, Mələkəm. Ooo, İlqar salam. Necəsən? Sağ ol. Xəbərim var, Vaqif gəlib deyirlər. Bayaq taksi Elxan dedi. Bilirəm, xəbərim var. Deyəsən, hafta vağzalda onu gətirib. Tamam, xəbərim var. Əyləş. Əyləş. Gedim çağırın. Yox, lazım deyil. Bu bir evdəkilərin əməli başlı görüşdün də. Nə tələsirsən, birazdan yaqın özü çıxar məli. Yaxşı. Nəcür məsləhət. Vaqif gəldi. Amma mənim üçün avtomat gətirmədi. Gördüm, əskər paltarında gəlir. Məhəl, sən işlə, sən bu məhəllədə nə olur hamısını bilirsən. Ha, mənə bax. Avtomat nəyə lazımdır? Lazımdır, işim var. Görəsən, Mahmud əmin ətərdir. Yazıq kişi, birdən-birə nə oldu ona? İnfarkt vurdu Mahmud əmin ətərdir. Fazil doktor olan atama deyir ki, belə infarktdan hələmələn adam sağ qalmır. Allah üzünə baxıb kişinin. Deyirəm, Mahmud əmin gör neçə toy nişan yolu verir. Sənət elədir də, həmişə toyda, bayramda. Bilmiyorum, o nəyin fikrini çəkir ki, ürəyini bu hala salıb. Ondan deyil ki, Allah bilən məsləhətdir. Atam deyir, Mahmud əmrin atası da balaban salan olub. Ha, o vaxt aşıqlarla toylara gedirmiş. Bir dəfə bir toyda Stan haqqında nəsə danışıb. Orada da bir erməni olub. Gedib çığırlayıb. Çığırlayıb nə nə? Yəni satıb da. Gedib qoyub milisin olucuna. Ədənin gedib satıb da, çığırlayıb nə? Atam deyir, elə ona görə də yazıq kişini toydan çıxan kimi gecə ilə götürüb aparıblar. Bə. İndiyə qədər də gördüm deyən olmayıb. Deyirəm şükür, Vaqif gəlib çıxdı. Bircə Azərdi gəlib çıxsaydı. Gəlib çıxacaq. Əmrləri təzə çıxıb, inşallah mütləq gələcək. Bilirəm. Həm əmirləri çıxıb, həm də bu aydan bütün sovet qoşunlarını çıxardırlar Afqanistanla. Doğrudan? Hı. Bayaq gələndə İdris Dani görmüşəm. Nə deyir? Yaman narahatdır ki, deyir, iki aydan bəri Azərdən bir məktub almırıq. Hərbi komissarlıq deyir, üç dəfə teleqram göndərib onların hərbi hissəsinə. Cavab vermirlər. Onda qaldım, nə deyəm, kişiyə ürəkliyə verdim, toxtaqlıq verdim, dedim, İdris dayı, narahat olma, inşallah gəlib çıxar Azər, hər şey yaxşı olar.
özüm də yaman narahatam. Axı, niyə cavab verməsinlər? Hoş gelmişsin. Doğru. Eşitmişim onu aşağı satırsın. Öyle değil. Bu Əlpaşa əmidi. Deyilənlərə görə Əlpaşa əmi 20 il türmədə yatıb. Rayonda hamı ona hörmət eləyirdi. Deyirdilər ki, Əlpaşa əmini uşaq vaxtı şərliyi tutublarmış. Hə, Əlpaşa əmi ilə sonraları nə olacaqsa hamısını sizə danışacağım. Sənlə deyim. Dillən də. Elə. Sən nə şərəfsiz adamsan. Niyə camatın balasını zəhərləyirsən? Bir halal yoldan pul qazana bilmirsən sən? Bura bax. Bugünə kimi nə qələt eləmsən, eləmsən. Bugündən sonra eşidən bilən anaşa satırsan, camatın balasını zəhərləyirsən. Səni bu rayonda yaşamağa qoymursan. Eşidin mi? Eşitdin? Eşitdim. Elə bilmə, xəbərim olmayacaq. Bax, ha, eşitirsən məni. Yes. Salam ay uşaqlar. Salam bilir. İlqar, anava deyə axşam imkan olsa bir keçsin bizə. Baş üstə. Bayaq sizə zəng vurmuşdum. Deyəsən telefonunuz işləmir, hə? Səhərdən işləmir telefonumuz. Hə, yaxşı, sağ olay oğul. Sağ ol. Salam həkim. Nə tərsən? Salam. Salam. Qol, nə tərsən? Sağ ol, sən nə tərsən? Sağ ol. Salam. Yaxşı olasın. Nə edirsiniz? Məhi, necəsən Məhi? Görmürsən, oturmuşuq. Hə. Görürəm. Hə, burada niyə oturmuşsun? Qalxın, gedək uşaqlara bir çörəkdən, zaddan bir yeyib-içmək verək. Nədir ki? Mən hazır. Hə? Lazım deyil. Həmişə hazırsan, ay Məhi. Nə tər? Dedim, lazım deyil. Qismət İlqar əminin dayısı oğludur. Amma İlqar əminin ondan zəhləsi gedir. Qismət də, atası Ramazan da zərgərdilər. Rayonumuzda tək zərgər olardı. Ona görə də bütün rayonda kim qızıldan nəsə cətdirmək istəsə, onların yanına gedir. Ama bax, bugün deyəsən qazancın yaxşı olub, ha. Nədir ki? Hə, dayı olub. Hansı yazıq kətçinin qızılına mis qatıb vermişsən? Hə, sənlə də mümkün deyil də. İlqar, sənin bu dayın oğlu qismətlə niyə aran yoxdur? Zəhləm gedir o dayımdan da, onun gədəsindən də. Halal adam deyirlər. Anamla o qədər dava şavamız olub onların üstündə. Anam deyir, abala, dayın oğludur, qismətdən niyə acığın gəlir? Deyirəm, ay ana, halal adam deyirlər. Adam olub, tanıyıram. Gəlib dayımdan borca pul istəyib. Dayım da andaman eləyib ki, yoxdur. Yazıqdır, nailəz qalıb neynəsin? Gətirib qızılını verib. Dayım da qoçaq. O qızılı qiymətindən 10 dəfə aşağı qiymətdə alıb onunla. Yaxşı da. Haa, kişilər zərgərdilər də.
Qızıla da o qədər mis qatırlar ki, yazıq kətçi kütçünü alladırlar. Atamın da arası yoxdur onlarla. Atam demişim. Ha, kişi mənə tapşırıb ki, poçta get, gör telefon, nə oldu, telefon niyə işləmir. Mənim də yadımdan çıxıb. Poçt işləmindi. Saat 7-dir, niyə poçt qala? Sənin maşının? Maşın qarajda. Buy. Neyini? Müdür tapşırıb da, deyib ki, reisdən gəlinlərsə maşınları qoymaq. Niyə? Ha, o gün də nəmi Fikrət maşınla gedib evinə. Ha. Yolda biri görüb ki, ay Fikrət, gedək, bir qoyun vardı, bir-iki dənə götürə gələk. Bu da gedib götürmək. Qoyunları sən demə kolxozla uğurmuş. Opa. Yazı Fikrətin də xəbəri yox. Hə, kəndin girəcəyində milis saxladı Fikrəti ki, qoyunların sənədini istəyib, tələb eləyib ki, sənədlərin bir. Qoyunun da sənədi olur. Sənin pasportun var. Var. Da qoyunun səndən nəyəsi ki idi? Qayma olmalıdır. Kolxozun bir kasa olur qoyunun qulağında. Ha, belədir də. Nəysə, qonşularını tutublar. Fikrəti də bir gün saxlayıb buraxıblar. Hamı deyir, qurama işdir. Nə bilim, oldu. Elə ona görə də müdür tapşırıq verib ki, reisdən gələndən sonra maşınları qarajda qoyun. Sənə də. Hamıya. Düz eləyib. Sən də başın çıxdı, çıxmadı, düz eləyib. Düz eləmir də. Cavid, sən indi dur gedəvə. Mən dediklərimi çək, sonra gələrsən baxacaq. Yaxşı? Yaxşı. Get. Sağ ol. Sağ ol. Səni dahi rəssam eləyəcək. Gələndə topu da gəl. Yaxşı. Niyə belə baxır? Gözləyir durub salamlaşaq da. Kimdir ki bu? Təzə baxıysı da. Bu? Hı. Bu da baxıys. Hədə. Tanımırsan. Ha, bunun ağzından südü gəlir. Bu ha, yadıma düşdü. Oğurluq qoyunları bu tutub da. Bu? Hı. Buyur qutarı bunu ver istə. Nə əcəb görməmsən? Ha, qulaq as. Yadıma düşdü, ha, yadıma düşdü. Hardan görməm mən bunu? Məhəllədə olmam ki mən. Səhərdə axışıb ki, işləyəm. Eşitdim, kəndə təzə baxıya gəlib. Səriyə xalagildə qalır. Ha, Səriyə xalagil çoxdan da başda qalır. Səriyə xalanın oğlu var, deyə Rəhman. Ha. Dən başda qəşəyə balı bax. Səriyə xala da bir ildir köçüb qalıb orada. Mənə bax, tək qalır orada. Haa, gəlib görüb ki, ev boşdur. Yerləşib orada tək qalır. Haa, o günləri oturmuşuq məhlədə. Hələ belə, şifirdi məhlədi mənə. Ama bir də gördük, biri gəldi maşını saxladı. Hı. Biz də nə bilək, ey kimdir? O da. Ha, burada niyə oturmuşuz? Harada oturaq bəs? Qayıtdı ki, durun da ağlışın evizə. Müşfiq də qəşək cavabını verdi. Hə, Müşfiqin köhnə adətidir o. Sürdü getdi. Hə. Üstündən 10 dəqiqə keçmədi, bir də gördük. Bu şəhər qayısı yoxdur, sən dinən adın. Çingiz. Hə. Bir də gördük, o gəldi. Milis maşını ilə. Çingiz? Haa. Bəs salam uşaqlar, salam. Bəs bilirəm, siz sakit uşaqlarsınız filan bəs məkan, amma durun dağılışın evə. Gecdi. Biz də dayı Çingizin sözünü yerə salmayacaq, durdu, dağılışdı. Dikbaşın biri deyə bu. Qaqa. Hı. Bu elə deyir ya, abaxeys, abaxeys. Bu nə deməkdir, bu sözün mənası nədir axı? Amma, qaqa, abaxeys bizim ha. Dildə sədim deməkdir. Nə? Sədim. O nədir, qaqa? Sosialist əmlakını dağdanlarla mübarizə inspektoru. Bildin? Güya Rəhman sən deyəni başa düşdü də. Niyə başa düşmədim?
La pəla başa düşdüm. Yaxşı, onda İlqar deyəni təkrar elə. Hə. Eləyim də. Sosialist. Aha. Dey. Sosialist əməyini dağdanın ata batasla lənət. Hə? Bəsdirin də. Mən sən nə gülsən? Sağ ol, əmə. Sən gələndə görən zədə olmadı ki. Birinci dəfə deyə bəyə. Sən özün biraz ehtiyatlı ol. Görələ nə qədər adamla işləyirsən. Sən narahat olma. Mən müştərilərimi yaxşı tanıyım. Malı hər gedənə satma. Amma qorxun başqa şeydən. Nə olub ki? Nə olacaq? Əli Paşa gəlmişdi. Məni hədələdi. Əli Paşa? Əli Paşa. Əli Paşa kimdir ki? Bu. Tanımırsan? Sən mənimlə elə danışırsan ki, güya mən sizin rayonunuzda yaşayıram. Mən burada səndən başqa heç kimi tanımıram. Sən sədəsən Əli Paşa. Əli Paşa bizim rayonundandı. 20 ildir türmədə yatırdı. 5-6 aydı gəlib. Biraz bundan qaba gəldi. Mənə dedi ki, eşitmişəm, nəşə satırsan. İndiyə qədər nə qələt eləmirsən, qutardı. Bir də eşitsəm ki, zəhrimarı satırsan, sən nəinki bu kətdə, rayondan didərgin salaram, qoymaram burada yaşayasam. Bəs sən onunla dil tapa bilmirsən. Kimlə? Əli Paşa ilə. Əli Paşa ilə? Ona dil tapa olar. O dedi, qutardı getdi. Oxu. Bilirsən, bu sənin öz problemindir. Biz nəyə bilərik? Siz? Siz o zəhrimanın qiymətini biraz aşağı salsınız. Olmaz bəyəm. Mən həyatımı risk edirəm, Qaqaş, sən yadında saxla ki, qiymət məsələsi mənim deyil. Özündə bilirsin. Yaxşı. Mal necə maldır? Yaxşı deyil. Birinci dəfədir bəyəm, sən bizdən mal götürürsən. Narahat olun. Əlasından. Demək belə. Dayı, mən gedim. Qulaq, 10 gündən sonra gələcəm pulun dalı üçün. Hazır olun. Sizə nə var? Malı verirsiniz, gedirsiniz. Bu da dərdi mən çəkirəm, Niyə ağlıyorsun, Bəs sən bu zəhrimardan pul qazanmırsan. Allah kəssin belə pul qazanmalı. Bu malı da xırı diliyim. Atacağım bu işi. Yox, aşı. Orada da elə belə deyərsən, tutardı. Nəyə gülürsən? Harada işləyəcək sənə? Kitabxanada? Onu özüm bilərim. Sənlik deyil. Nə deyirəm ki? Çiçekler açar,
Deyirəm, bu atoğun iş gücdən başı ayılmadı ki. Gedib o Mahmud kişkilə də dəyək. Deyir, yazı kişi az qalı ölümdən qayıdıb. Səhər Səlməni küçədə gördüm. Deyir, indi biraz yaxşıdır. Hə, Səlmə deyirdi ki, Vakifə də telegram vurublar bankomatdan. Bugün sabah gəlməlidir. Bilməmiş olmazsın. Gəlməyib ki, Vakif. Bilmirəm. Bilirəm, sənə də meylüm var ona. Amma qadasını alıb. Qız uşağı elədi ki, istədilər, gərək götür qoy eləyib verəsən birinə. Vaqif sənlə yaşıddır. Onun indi evlənən vaxtıdır. Hələ bir sənət yiyəsdə deyil. 22 yaşı var da. Amma 22 yaş qız üçün əsillərə getmək vaxtıdır. Bir ki, keçəcək heç qapımızı döyən də olmayacaq. Cəmaatın qızları indi orta məktəbdə oxuyandan nişanlanır. Maşallah, sən texnikumu da bitirmisən, indi də işləyirsən. Hey, ay bala, o qədər yerdən sənə elçilər düşdü. Daş attın, başımı tutdun. Anam, mən sənə demişdim axı bu barədə mənlə danışma. Bir də ki, heç mənə lazım deyil ki, kimsə gəlsin qapımızı döysün. Bəli. Salam, Lalə. Mənim Vaqif. Təndim. Necəsin? Yaxşıyam, sən necəsin? Mən də yaxşıyam. Lalə. Darıxmışdım sənin üçün. Əmi necədir? Yaxşıdır. Yaxşı olsun. Məktubları alırdın? Hə, alırdım. İlqar hamısını çatdırırdı, Cavidlə baxçaya göndərirdi. Cavid baxçaya gələn kimi bilirdim ki, məktub gəlib. Sağ olsun. İlqar mənim əsl dostumdur. Sən açan görə bilərəm.
Bilmirəm, bütün gün evdə oluram. Harasa çıxanda da anam yanımda olur. Bəs işə gedmirsən? İki gün əvvəl məzuniyyətə çıxardıblar. Hələ bir ayda evdə olacaq. Bəs mən əvvəl axır səni görməliyəm ya yox? Darıxmışam sənin üçün. Birisi gün xalam gilə gedəcəm. Zəngləşərək vaxtını deyərəm, yolda yaxınlaşarsın. Lale! Vaqif, anam çağırır. Sonra danışarıq, yaxşı? Hə, yaxşı, yaxşı. Mən də sənin üçün çox darıxmışam. Kim idi? Gülər idi, deyir, nə vaxt gəlirsən? Bu atın harada qaldı ki? Saata baxdım, hələ 7-nin yarısıdır. Atam axı 7-də gəlir. Gözümlə ötüb keçəndən sonra arıram kitabda, arıram həyatda. Bilmirəm nə boydasan, nə görkəndə, nə adda. Sənin təhsilin nədir, sənin yaşın necə? Aladır, Musa, ay Musa. Musa. Nə var? Bura bax, müdür deyir ki, idarəyə tyovka veriblər. İstirahətə getmək istəmirsən. Amma kanal. Sağ olsun müdür. İlfatı artıq olsun. Nə əcəb indi Musa yada düşdü. 30 illiyə mən bu idarədə işləyirəm. Onun da 12 ilini bu müdürlə. Deyəsən bu müdür məni uşaq kimi ələ almaq istəyir. Nə oldu bu vaxta qədər Musa yada düşmürdü? İndi Musaya pütövqə təklif edir. Ay ki, valla sən qap uşaq kimsən. O saat hər şeydən küsürsən. Ay, niyə küsürəm, ay ki? Niyə küsürəm? Hə? Sən özün o iclasda deyildi, hə? Nə dedim mən orada? Bax, özün dedi, insanla. Mən orada artıq əsgi nəsə dedim, hə? Haqqımı tələb elədim də. Yoxsa ona yaraşardı ki, o qədər cəmatın içində iclasda mənə ağzına gələn desin. Bak ki, dedim ki, nə var, nə var? Maaşımın üstünə 20-30 faiz əlavə elə. O da müdürdü də. Deyərdi ki, yox, mümkün deyil. Yoxsa sən dur o qədər cəmadın içində, mənə deyinə ki, ay Musa, sən nə savadsız adamsan? Bura mənim dədəmin idarəsidir ki, hər işçinin ürəyin istəyən qədər maaşını artır. Yoxda sən o ölənlərimin görür, lazım idi söhbə, lazım idi belə əsəbləşmə. Əşi, oldu da, sən də hər şeyi söz elərdin. Mənim savadım da var, ağlım da var. Qanun vericiliyi də o müdürdən pis bilmirəm. Başa düşdün? Eybi yox, eybi yox. Onsuz da ərzəmi yazıb bir-iki gündən sonra çıxıb gedirəm. Nə çox Sovet hökumətində iş. Bura bax, sən Allah yaxşı. İndi mən müdürə nə deyim? Ged deyinən ki, Musa dedi ki, gedib o pütovqanın ürəyi istədiyi qədər dincəlsin. Sonra da qayıdıb gəlib işçiləri laf belə yaxşı-yaxşı söylesin. Belə də deyinən. Nə bilim, özüm bilərsən.
gəlmirsən? Hara gedirsən ana? Səmaya söz vermişdim onlara baş çəkim. Ha, indi gördüm Səmaya xalanı. Dedi anava de keçsin bizə. Xeyr ola. Niyə çağırıb səni? Nalə üçün sırğı istəmişdi. Dayıya dedim, qismət qəşəng sırğalar düzəldi onun üçün. Özləri gedib sifariş eləyə bilməzdilər. Səmaya dedi, qardaşın da sən desən daha yaxşısın, düzəldər. Maşallah, qismət elə ürəklə düzəldi. Ana, sən bilmirsən, Vaqif Laləni istəyir. Onlar orta məktəbin bir-birini istəyirlər, bunu bilmirsən sən. Ay bala, bu uşaq məhəbbəti də hamd olur. Lalənin indi əsl ərə getmək vaxtıdır. Vaqif səhər uşaqdır. Gör, səndən neçə yaş balacadır. Onun indi evlənən vaxtıdır. Amma qismətin 30 yaşı var. Evlənmək vaxtından artıq keçir. Yazıq qardaşı, neçə illərdə ona yalvarır, evlən, evlən. Amma bu qismətə qız bəyəndirmək olur. Şükür Allah. Bu yaxınlarda harcısa qovumlarının toyunda Laləni görüb deyəsən, xoşu gəlib ondan. Hətta vurulub da. İndi əl çəkmir məndən. Desən, lay bibi, qurban olum, bir onlarla danış. Səmayənin də ürəyindən deyir. Elə ucundan qulağından danışmağa başlayan kimin Lalə üçün sırğa sifariş elədi. Ana, Vaqif mənim dostumdur. Bunu yaxşı bilirsən. Onlar Lalə ilə bir-birini çoxdan istəyirlər. İndi ayıb deyilsən durub gedib qardaşın oğlunun söhbətini eləyirsən onlarla, hə? Başa düşmədim. Bu nə ayıbdır? Ha vaxtdan qardaşı oğlu üçün qız tapmaq ayıb sayılır. Axı deyirəm, Vaqif Laləni istəyir. Özü əskərlikdən gəlib bu gün. Lah, elə dünəndən gəlsin, dünəndən də istəsin. İndi kim bu yaşda ona qız verəcək? Xalxan qızı oturub gözləsin ki, bu nə vaxt böyüyəcək? Bir də bilmək olmaz ki, sənin o Vaqifin əskərlikdən gələndən sonra o qızı istəyəcək ya istəməyəcək. Ana, sən gəl bu işə qarışma, qoy daim gül özləri həlləsinlər. İndi sən durub gedib qismət evləndirəcəksən? Bax, bunu düz deyirsən, bala. Düz deyirsən. Mən səni evləndirməliyəm. Qismətdən də 2 yaş böyüksən. Amma nə edim ki, məni bu evdə ana yerinə sayan yoxdur. Evlən deyən kimi daş atıb başımı tutursan. Göy dünyada bir qız varmış, o da sənin o Rusiyyətdən gətirdiyin maçıya. Bir də mən başa düşmürəm, bax, başa sal məni görüm. Qardaşımdan danışan kimi, niyə atandan sən elə bir ki, işçi arşı vurmuş kimi özündən çıxırsınız, hə? Nəyiniyib mənim qardaşım sizə? Nəyiniyib? Bizim güzaranımıza da bax onların da. Mənim qardaşım sənin atan kimi maaşdan maaşa dolanmış. Amma atam halal pul qazanır. Bəs mənim qardaşım haram qazanır? Haram qazanır, hə? Gülmə başıma. Sən də getdin oxşadın bu atava. On yeddi arxası hamısı ac yalavac müəllimlərdir. Dillərində də bir dənə söz əzbərləyiblər. Haramlıq mənim, halallıq, halallıq, haram. Hə, nə qazandınız buna ilə, hə? Nə qazandılar? Hə? Get, bala, gedin. Halallıqla yaşayın, gözlə, halallıqla. Qalın, qurudu üstə. Çörəviyə ya, orada kütə hazırlamışam, plətənin üstündədir. Yaxşı. Alo. Abax Heys Faik. O bizim rayona gələndən sonra bütün rayon onun əməllərindən danışırdı. Faik qonşumu Səriyə xalanın evində qalırdı. Mənimsə ona nifrətim vardı. Çünki o atamın müdür olduğu sexi bağlamışdı. İşçilər də maaşsız qalmışdılar. Ay, mama. Salam. Necəsən, mama qurban? Yaxşıyam, siz necəsiniz? Papa necədir? Hə, hamımız yaxşıyıq. Sənin yeməyin içməyin necədir? Bax, yeyib içməyinə fikir ver, Afaiq. Yemək hazırlamışam sənə. Sevdiyin dolmanı pişirmişəm. Sabah papan göndərəcək, alarsan. Pazar günü də inşallah özümüz gələrik. Mama, sən 1000 dəfə demişəm ki, mən yemək zat göndərmə. Elə meşədəyəm, yemək yoxdur burada.
Adam biabır eləyən üstü. Mənim işçilərim bilsə nə eləyəcək? Hamısı dolayacaq hə məni. Nəysə, mənə bax. Başıda necədir vəziyyət? Nə edirsiniz? Məndən də salam de. Yaxşı, danışarıq. Sağ ol. Rauf Türkiyə gedir. Gedər də Rauf. Rauf'un valideynləri sizin kimi dörək. Yətir bir şanımı xarabaya atır. Min dəfə dedim, mən hüquq fakültəsini istəmirəm. Yo, kimə deyirsən? Qulaq asırlar ki adama. Atın rəisdir, sən də rəis ol. İndi də Rauf Türkiyə gedir.